Mən biraz səhv eləmişim, indi səhvimi düzəldirəm. Mən karuseli düz yıxmasam, uşaqlar oradan yıxılar. Biraz güc lazımdır. İndi təkərləri taxın. Dəvə quşunun boynu çox hündürdür. Ona görə mən onu düzgün yıxmalıyam. Baxın, mənim motosiklim necə qəşəngdir. Motosikl sürə bilmirəm, ona görə mən hələ motosikla bağlayacağım. Velosiped amma sürə bilirəm. Baxın, artıq mənim karuselim hazırdır. Uşaqlar, bu yay məktəbində siz belə işlər eləyə bilərsiniz. Burada çox maraqlıdır. Biz sizi dəvət eləyirik, dostlar. Bizə qoşulun, gəlin birlikdə düzəldək və əylənək. Baxın, mənim dəvə quşum hazırdır. Sağ olun! Cəsarət insanı uğura, tənbəllik isə fəlakət aparır. Sultan Səlim. Hər biri istedadlıdır. Düşünür, tətbiq edir, nəticələndirməyi bacarırlar. Gələcək üçün əhəmiyyətlidirlər. Onlara bu hissi, əhəmiyyətli olduqlarını bildirmək üçün sanki yol xəritəsidir uğur düsturu. Bu düsturun həlli onları inandırmaq, özünə güvənməyinə imkan yaratmaq, sən əhəmiyyətlisən hissini yaşatmaqdır. Salam! Uşaqlar, biz bugün maraqlı təcrübələr göstərəcəyik. Ona görə bizə lazımdır bir stəkan su, spirt, soda, yod, sirkə, 1-2-3%-lı, maya sabın, rəngləyici maddə, alışqan. İndi biz rənglənmiş suya soda dökməliyik. Maya sabını suya və sodaya tökürük. İndi qarışdırırıq. Bir qədər sirkə əlavə eləyirik. Soda sirkə ilə reaksiyaya girdi. Bu, vulkanın baş vermə prosesi. Uşaqlar, növbəti təcrübə sizin üçün daha maraqlı olacaq. Ona görə də mən xalat geyinməliyəm. Dostlar, eynəklərinizi geyinin. Baxın, uşaqlar, stəkəndə adi şəffaf sudur. Biz suya soda qatacaq. Dostlar, siz də diqqətlə baxın. İndi biz yod əlavə eləyirik.
Bunu biz qarışdırırıq. Bir qədər perikis əlavə eləyirik. İndi bunu qarışdırırıq. Baxın, rəngli su şəffaf oldu. İndi yenə iod vururuq. Diqqətlə baxın. Suya iod vurduq, amma o rəngin dəyişmədi. Çünki bunun içində perikis var. Rəngli suyu şəffaflaşdıran perikisdir. Uşaqlar, bu eksperiment biraz təhlükəlidir. Bu eksperiment üçün bizə spirt lazımdır, boş şüşə qab, alışqan və çubu lazımdır. Mən spirti boş şüşə qaba tökürəm. Fıradıram. Çubuğu yandırırıq. Gördünüz? Biz bu təcrübə ilə bir dənə alov yaratdıq. Sağ olun, uşaqlar. Elm səbəb, əməl isə nəticədir. Nəsrəddin Tusi. Vaxt dəyişdikcə, zaman keçdikcə, maraqlı keyfiyyətləri ilə özlərini təqdim edirlər. Yaşları, boyları, xarakterləri müxtəlif olsa da, hədəfləri birdir. İstə və sahib ol. İstək inamdan yaranır. Özünə, bacarığına, istedadına inandıqdan sonra istək başlanır. Bu qənaətləri inandırıcıdır. Əgər istək varsa, başladıqları iş, qurduqları plan alınmasa belə, bu zaman inatkarlıq köməklərinə gəlir. İnatkarlığın yaranmağı uğurlu nəticənin real olacağından xəbər verir. Salamlar, gəlin tanış olaq. Mənim adım Məhərrəmdir. Mən Yusifəm. Mən Mehdi. Mən Telibə. Biz bugün hərəmiz öz təyyarəmizi düzəldəcək. Mən 4-cü təyyarəmi, yoldaşım Yusif 3-cü təyyarəni, digər yoldaşlarım da 4-cü təyyarəni düzəltməkdədir. Əsasən bizim məqsədimiz odur ki, təyyarə düzəldərək pilot olaq. Bu iş zəhmət və səbir tələb edir. Pilotluq sənətdir, şərəfli sənətdir. Mən də bu işi çox sevirəm və böyüyəndə Aviasiya Akademiyaya oxumaq istəyirəm.